Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambelin 15.00 olan Raxılış Efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcüstanda koronavirusdan 1550 yoluxma halı qeyd alınıb. Bu barədə məlumat Milli Xəstəliklər Nəzarət Mərkəzi tərəfindən yayılır. Ölkədə son 24 saat ərzində 494 nəfər koronavirusdan sağaldı. Son gündə 15 pasiyent dünyasını dəyişdi. Bugün ölkədə aşkar edilmiş 1550 yeni yoluxma hallarından 647 hal Tbilisidə, 58-i Acarıstanda, 249-u İmərətidə, 93-ü Kvemo Kartlidə. 95-i Şida Kartlidə, 53-ü Quriya, Samegrelo Zemosvənddə 145 hal, Kaxetidə 106 hal, Mtsxetam Tiyanetdə 41, Samsa Cavxetdə 49, Rəcəli Çıxumi və Kvemo Svanetidə 14 hal qeyd alındı. Acarıstan Səhiyyə Nazirliyinin verdiyi məlumata görə son 24 saat ərzində bölgədə 58 yeni koronavirusa yoluxma halı qeyd alındı və 138 pasiyent sağaldı. Agentliyin məlumatına görə 29 pasiyent klinikanı tərk edib və müalicə mərhələsindəki pasiyentlərdən 5-nin vəziyyəti kritikdir. Samegrelo Zemosvaneti bölgəsində 145 yeni yoluxma halı qeyd alındı. Bölgədəki 6 COVID mərkəzdə 228 COVID xəstəsi müalicə olunur. Onlardan 14-ünün vəziyyəti ağırdır. Ölkə fevral ayından planlaşdırılan məhdudiyyətlərin yumşaldılmasına hazırlaşır. Bunun üçün gündəlik intensiv danışıqlar və planlaşdırma aparılır. Mütəxəssislər açılışdan sonra halların artacağını istisna etmirlər, lakin əhali bütün tövsiyələrə ciddi əməl etməyə davam edərsə, bu artımın həyəcan verici olmayacağını söylərlər. Tibb işçilərinin sözlərinə görə məhdudiyyətlər tədricən aradan qaldırılacaq və bütün böyük risklər yenə də ictimai nəqliyyatdadır, hansı ki, cəmiyyətin yüksək hərəkətliyi və kiçik sahəsi səbəbilə virusun yayılması baxımından böyük riski təşkil edir. Uğursuz danışıqlara baxmayaraq, Elisaşvili və Xviçyanın özünü idarə etmə seçkilərinin nəticələrini növbədən kənar parlament seçkiləri üçün bir növ plebisitə çevirmə təşəbbüsü hələ də qüvvədədir. Təşəbbüsün müəllifləri artıq müxalifətin qalan hissəsi tərəfindən tənqid olundular. Artıq girçi və vətəndaşların təmsilçilərini müxalifət saymayan və üzvlərini gürcü arzusu terminologiyasından danışmaqda günahlandıran Avropalı Gürcüstan mövqeyi xüsusilə kəskindir. Buna baxmayaraq, bir-biri ilə razılığa gələn iki partiya hələ də digər müxalifət partiyaları ilə məsləhətləşməyə hazır olduğunu bildirir. Xatırladaq ki, quruculuq strategiyası vətəndaşlar və girçi partiyalarının təklifindən imtina etdi. Gürcüstan NATO-ya üzv olmaq istəyir və Rusiya bunu dayandıra bilməz, dedi NATO-nun baş katibi Ian Stoltenberg. Onun sözlərinə görə, suveren dövlətlər ölkənin gələcəyini hansı yolla idarə etmək istədiklərini özləri müəyyənləşdirməlidirlər. Stoltenbergə görə, ölkənin demokratik prosesləri NATO-ya üzv olub olmayacaqlarına qərar verəcək və sonra NATO-nun qapıları açıq olacaq. NATO standartına cavab verən dövlətlər ona üzv olacaqlar. Rusiyanın suveren dövlətinin NATO-ya qoşulması prosesinə müdaxilə etmək, qarşısını almaq və ya dayandırmaq hüququ yoxdur. Stoltenbergə görə, heç bir ölkənin NATO-ya qoşulması məsələsinin Rusiyanın xoşuna gəlməməsi bu prosesin gələcəyini müəyyənləşdirmir. Buna nümunə olaraq öz ölkəsi Norveçdən bəhs etdi. Gürcüstan Xarici İşlər Naziri David Zalqaliyani Gürcüstanın namizədi Zurab Polikalçviliyə dəstək olaraq keçirilən tədbir çərçivəsində BMT-nin Ümumdünya Turizm Təşkilatı İcraiyyə Şurasının üzv dövlətlərinin nümayəndə heyətlərinin rəhbərləri ilə görüş keçirib. Dünya Turizm Təşkilatının baş katibi vəzifəsinə namizədlərin seçilməsi proseduru bugün keçiriləcək. Xatırladaq ki, Gürcüstan ikinci müddətə Gürcüstan hazırkı sədri Zurab Polikalçvilinin namizədliyi irəli sürüldü. Xarici İşlər Nazirinin başçılıq etdiyi Gürcüstan nümayəndə heyəti Gürcü namizədini dəstəkləmək üçün Madridə gələcək. Dar Zalqaliyanın iş səfəri zaman artıq İspaniya Krallığının Xarici İşlər və Daxili İşlər Nazirləri ilə yanaşı İspaniya Krallı ilə də görüşlər keçirdi. COVID-19 ilə əlaqədar tədbiq olunan məhdudiyyətlərin pozulmasına dair inzibati xədaları məcəlləsinə müvafiq olaraq 143 fiziki şəxs cərimələnib. Onlar arasında yer dəyişmək ilə əlaqədar axşam 21:00-dan səhər saat 5-ədək tədbiq olunan məhdudiyyətləri pozulan şəxslər var. Həmçinin maska taxma qaydasının pozulması ilə bağlı 679 fiziki şəxs cərimələndi. Daxili İşlər Nazirliyi yenidə vətəndaşlara müraciət edərək onları tədbiq olunan məhdudiyyətlərə əməl etməyə çağırır. Əks təqdirdə qanunla nəzərdə tutulan müvafiq ölçülərə başvurulacaq.
Millət Rəhmiyyət Agentliyinin qısa müddətli proqnozlar şöbəsinin müdiri Dodo Qvazovanın verdiyi məlumata görə günün ikinci yarısından etibarən Gürcüstanın əksər yerlərində əsasən qar şəklində yağıntının olacağı və havanın temperaturunun bütün ölkədə azalacağı gözlənilir. Qvazovanın sözlərinə görə yanvarın 20-sindən 23-ünə dək Şaxda gecə ərzində daha da güclənəcək. Bu siz 15.00 üçün çatdıracağım son xəbəridir sizinlə. 18.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.